Mədəniyyət Mərkəzinin direktoru, çox hörmətli Vüqar müəllim, buyurun. Zəfər gününüz, Zəfər bayramınız mübarək. Xoş gördük sizə, buyurun. Çox sağ olun, dəyərli qardaş. İlk öncə məktəb. İlk öncədən tədbirdə iştirak edən qardaşlarımızı salamlayıram. Çox gözəl tədbir edilir. Qazi qardaşlarımızın bir yerdə, bir tədbirdə iştirak edilir. Xoş günümüzü bir yerdə keçirdirik. Müharibə ilk gündə başlayandı, 40 günü müharibə başlayandı. Ermənilər təkcə bizdən döyüşdə yox, cəhada yox, həm də informasiya müharibəsində edilər. Belə bir informasiya müharibəsi dövründə bizdə Azərbaycanda yaşayan etnik qruplar, milli azlıqlar, xalqlar da dövlətimizin, Ali Baş komandamızın ətrafında sıx birləşərək bu döyüşlərə öz tövbəmizi verir. Müharibənin ilk başlayan günlərindən ermənilərin Azərbaycanda yaratdığı propaganda, aranı qarışdıran məqsədinə müəyyən şantajlara baxmayaraq, xalqlarımız hələ verib bu müharibəni, bu döyüşü qələbə əzmi ilə, qələbə ilə başa çatdırdılar. Bu münasibətlə bütün xalqımızı təbrik edirəm. Qazilərimizə üzrünə can sağlığı arzulayıram. Şəhidlərin ailələrinə başsağlığı verirəm. Çox sağ olun, çox təşəkkür edirik.